hər birinizə salamlar, hörmətli dinləyicilər və bizim görüş yerimiz əlbəttə ki, dəyişməz olaraq qalır Bakı Retro FM. Bizi harda dinləməyinizdə asılı olmayaraq hər birinizə gözəl əhval-ruhiyyə arzu etmək istəyirəm və bizi nəinki ölkəmizdən, bölgələrimizdən, dünyanın hər bir yerindən onlaynda bakuretrofm.az saytından dinləyə bilərsiniz. Əlbəttə ki, verilişimiz bitəndən sonra bütün musiqi platformalarında və bizi əlbəttə ki, siz həftə içi 5 gün saat 1-2 arası Mədəniyyət Nazirliyinin təqdimatında sənətin səsi verilişini dinləyirsiniz və elə video versiyamızı da veriliş bitəndən sonra Mədəniyyət Nazirliyinin YouTube kanalından da izləyə bilərsiniz. Bugün də sözsüz ki, biz hər zaman olduğu kimi sənət aləminin bütün sahələrinə, bütün janrlarına, bütün incəsənət növlərinə müraciət edirik və bugünkü qonağımız isə çox gözəl bir insan, çox peşəkar bir musiqiçi və elə bəri başdan söyləyim ki, biz bugün pianodan, fortepiano musiqi aləminə bir başvuracağıq, bir nəzər yetirəcəyik. Çünki qonağımız peşəkar pianoçudur. Əməkdar artist Rəşid Behputov adına Dövlət Mahnı Teatrının solisti Qorxmaz Qurbanov. Xoş gəlmişsiniz, Qorxmaz müəllim. Xoş gördük, xoş gördük, Sevinç xanım. Necəsiniz? Sağ olun, çox sağ olun. Yaxşı olasınız. Söhbətlər çoxdur, mövzular çoxdur. Sənət yolunuzda o qədər nailiyyətləriniz, uğurlarınız olub. Bütün bunlara biz nəzər yetirəcəyik. Amma ilk olaraq mən bilirsiniz nədən başlamaq istəyirəm. Ümumiyyətlə, sənət adamı üçün bir fərqi yoxdur. Hansı sənət növünə, hansı musiqi aləti nəzər məşğul olacaqsansa. Ümumiyyətlə, musiqinin insanın elə uşaqlıqdan, gənclik dövründən zövqünün formalaşmasında çox böyük bir təsiri var. Ələ xüsusda illər əvvəl, məsələn, nə bilim, 20-30 il əvvələ qayıtsaq, biz klassik musiqinin də bir insanın, sanki bu insan klassik musiqi ilə məşğul olurdusa, bu ailə bir qədər seçilirdi, zövq baxımından, o etik mədəniyyət baxımından. Necə düşünürsünüz, illərdir ömrünüzü bu sənətə həsr etmişsiniz, musiqinin, klassik musiqinin, sənətin insanın formalaşmasında, zövqün formalaşmasında nə kimi təsiri hiss etmişsiniz özünüz? Əvvəla təşəkkür edirəm, mənə dəvət etdiyinizə görə. Mən bəs təvəzzükərin salam mən. Bilirik. Mən bir şey qaçmışam, amma bu dəfə sizin dəvəti qəbul etdim. Qaça bilmədiniz. Hə, qaça bilmədim. Sizə belə xətrinizə çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Dəyərdik qədər görə. Təşəkkür edirik. O şey qaldı klassik musiqiyə. Bəli. Klassik musiqi, ümumiyyətlə mən klassik musiqini həmişə klassik ədəbiyyatla nədənsə bağlamışam. Aha. Klassik ədəbiyyatla bağlamışam. Çünki musiqiçilər bunu çox gözəl bilərlər. İnsan nə qədər çox mütəalə eləyirsə, bəli. Bu klassik ədəbiyyat nümunələri də insanın inan mənə mədəni cəhətdən ruhən zənginləşməsinə, inanın mənə, formalaşmasına çox böyük təsirini göstərir. Çünki bu hər hansı bir klassik ədəbiyyat nümunəsini götürsək, o romanlarda qəhrəmanların o keçirdiyi his və həyəcanlar, onların həyat təcrübəsi, dünya şairlərinin, klassiklərinin, baxma, insan baxır onları oxuyur və çalışırsan hardasa özü təqlid eləyirsə onu və öz həyatında hər hansı bir problem baş verəndə yadına onu salırsan və bu inan mənə çox tərbiyəvi cəhətdən çox böyük əhəmiyyəti var. Çox. Və sizə maraqlı bir haşiyə çıxım. O vaxtlar mən Bülbül adlı məktəbdə təhsil alarkən mənim müəllimim, əməkdar müəllim Dilarə Mirzəquliyeva buradan bir yəhudi mühazirət edirdi. O kitabxanasını belə deyə satırdı. Mən də o vaxt ifalarım o qədər də dramaturji cəhətdən zəngin deyildi. O mənə məsləhət gördü, daha doğrusu valideynlərim məsləhət gördü ki, o yəhudinin kitabxanasını belə deyə də dəyərməz qiymətlə satır, gedin onu alın. Və atama da buradan təşəkkür edirəm. O kitabxananı doğrudan bütünlüyünü aldı mənim üçün. Aha. Və mən o gündən başladım, orada düzdür, kitabların çoxsu rus dilində idi, amma mən onlara başladım mütaliə etməyə. Və inanın mənə artıq bir neçə aydan sonra, və mən bunu özüm də hiss etdim. Mən bunu özüm ifamda əməllə başladı bu təsirini göstərdi. Dramatikliyi gətirdi. Hər bir, əlbəttə ki, hər bir əsərin dramaturgiya xətti, dramaturji xətti var. Və bunu əgər sən verə bilmirsənsə, bu əsəri bir neçə pianoçu, bir neçə musiqiçi ifadə bilər. Amma daha zəngin olan insan, əlbəttə ki, daxili aləmi zəngin olan insanda əsər ayrı cür səslənir. Dünya görüşün, dünya görüşü formalaşmasında və o kitabları mən oxuduqca, inanın mənə,
öz yaxınlarımla da, öz yaxınlarımla da münasibəti dəyişdi. Və hətta arada otururdum söhbət əsnasında görürdüm ki, mən nəsə fərqli düşünürəm onlardan. Düzdür, çalışırdım biraz bunu bilindirməyim, amma və bu indiyə qədər bu proses davam edir. Sizdə, yəni rolu bugün də hissedirsiniz ki, o insanın, o necə deyirlər, o bünövrəsinin təkmilləşməsi, insanın düzgün istiqamətdə təkcə musiqi sahəsində deməzdim bunu, hər sahədə. Bəli. Və inanın mənə, insanla ünsiyyətdə bu mənə çox köməkli göstərir. Çox kimi və indinin özündə də mən bir də göz gecə saat 3-də musiqiçilər ümumiyyətlə romantik insanlar olur. 4-də 5-ə qədər bir də görürsün. Hiç mənə aid olmayan ədəbiyyatları oxuyuram. Və mənə inanın, mənə indi də köməkli göstərir. Mən ümumiyyətlə çalışan musiqinin hər bir janrından baş vurub çıxmışam. Bəli. Və bilirik ki, doğrudan da yəni siz peşəkar pianoçu dedikdə bu əlbəttə ki klassikadan başlayır. Çünki yəni fərq etməzsən hansı sahədə sonradan çalışacaqsansə. Zamanında illər əvvəl Vaqif Mustafazadə muğam və cazın sintezini yaratdı. Amma sonradan biz onun sənətini araşdırdıqca görürük ki, o əslində həm klassikanı əla bilirdi, həm də muğamı əla bilirdi. Yəni ona görə həm də cazı yaxşı bilirdi. Ona görə o sintez yarada bildi. Ona görə də o klassika hər şeydə önəmlidir ki, yəni sən o necə deyərlər, təhsilini mütləq ki peşəkarcasına almalısan. Sizə bir misal çəkim buna örnək bəli, kimi. Klassik musiqini pianist, pianoçu öz növbəsində bilməlidir. Klassik musiqini sizə bildiyim ki, xalq musiqisinə məşğul olan tar kəmançı ifasıları, belə deyək, xanəndələr, bunlar da bilməlidir. Bəli, onlar da bilməlidir. Onlar da bilməlidir. Hətta mən sizə deyim ki, ümumi fonu deyilən bir dərs var. Bəli. Yəni bu skripka ifasıları, tar kəmançı ifasıları. Yəni musiqi alətinə fərqi olmayaraq. İnstrumentə mütləq ümumi fonuna keçməlidir və o klassik nümunələri mütləq, Beethoven, Mozartı mütləq bilməlidirlər. Çünki bu ümumi inkişafda musiqinin bu əlifbasıdır da sanki. Əlifba vurma cədvəlidir. Bəli, ay sağ olun, vurma cədvəli. Bu musiqinin vurma cədvəlidir. Bəli. Niyə görə ümumi skripka deyil də? Yəni hansı alətdə ifa edirsinizsə, ümumi fortepiano fakültəsində. Çünki bütün nəzəriyyə də məhz onun üzərində qurulub. Bütün bunun solfejası, qarmoniyası, polifoniyası, bütün bunlar bu fortepiano. Mən istəməzdim deyim, amma heç kəsə qətrini demirsin. Alətlərin şahı sayılır. Razıyam sizinlə. Bu belədir. Yəni bu əlbəttə və bizim Azərbaycan musiqisində, sənət aləmində bizim görkəmli pianoçularımız olub, var və bu gün də siz onların layiqli davamçısısınız və o qədər peşəkar pianoçularla siz dərs almısınız ki, hətta mən Fərhad Bədəlbəyli, bəli, Çingiz Sadıqovu siz adını söylədiniz. Bəli, onlar hamısı mən deyəcəm. Mən doğrudan bəxtim götürdü. Mən ümumiyyətlə atam özü musiqiçi olub. Musiqiçi olub. Atam özü musiqiçi olub. Amma xalq musiqisi sahəsində, yəni nağara ifaçısı olub. Nağara ifaçısı olub. Asif Sənalı adına musiqi kollecini bitirib. Rafiq Babayevlə, Nazım Kazımovla, hörmətli professorun bir yerdə təhsil alıb. Ona görə mənə çalışırdı həmişə nəsə öz sahəsində, qarmon ifaçısı olub, nağara falan. Nəsə, mənə nəsə əvvəldən... Bəlkə o klasik kitablar sizi... Klasik kitab, yox, ondan əvvəl öz xasiyyətini də, təbiətini də belə, yəni doğuluşdan nəsə belə doğulur. Daha çox piyanı. Daha çox, bilmirəm nədəndir, inanın, bu sirrini bilmirəm. İnanın, indiki elə ən çətin anlarımda belə, ən çətin anlarımda belə gözləyirəm ki, bizdə rayal olan, piyano olan bir məkana çatırım və 15 dəqiqə ifadan sonra təskinlik tapıram. Dünyanın ən peşəkar psixoloqu belə o anda məni sakitləşdirə bilməz. O ifa, ona ancaq siz də bayanıma bilirəm. Bəli. Bəxtim götürdü, mən musiqi məktəbində, 16 növrə musiqi məktəbində sizə bir söz deyim. Orada mən, bizdə elanlar lövhəsi var idi. Orada hələ Azərbaycan Dövlət Konservatoriya sözünü görəndə, inanın mənim səmimiyyətlə, mən ağlayırdım. Deyirdim, görürsən bu necə binadır. Sonralar mən uşaq idim də o vaxtda, özü də bütün gün evdə belə deyək də, məşğul falan. Məşğul olurdu, bəli. Məşğul olurdum. Mən konservatoriya binasını görəndə, inanın mənə, bəlkə də biraz ironiya, mən binanı getdim, iynəyirdim. Qoxusunu almaq qoxusunu içinizə çəkmək istəyirdim. Çünki mən bilirdim bu binada Üzeyir Həcibəyov kimlər var, ruhu var onların. Və heç ağlıma gəlməzdi ki, heç ağlıma gəlməzdi ki, illər sonra mən musiqi məktəbində birinci sinifdən üçüncü sinifə mənə keçirdilər. Üçüncü sinifdə də mən Mozart konsert ifa edirdim Filarmoniyada. Orada məni Bülbül adlı məktəbin müəllimləri gördü və dəvət etdilər Bülbül adlı məktəbə. Və mən bütün həyatım o vaxtdan dəyişdi, bütün hər şeyi qoydum kənara və artıq Bülbül adlı məktəbə gəldim, orada təhsil aldım və ya dedim əməkdar mədələrim özü Pleyava. Və oradan da artıq mən akademiya Bülbül adlı məktəbi bitirəndə artıq Fərhad Bədəlbəyli mənə öz sinifinə qəbul etmişdi.
Və mənim bəxtimə çox götürdü. Yəni o fitri istedadı sizdə hiss etmişdi ki, Fərhad müəllim ki... Artıq Bülbül adına məktəbin dövlət imtihanında, biz onu akademiya binasında verirdik. Orada Fərhad bədər verdi, bu mənim təlimimdir. Və o vaxtdan bizim mənim müəllim, Fərhad müəllim həm də dostdur insanın təlimi. Ümumiyyətlə, mənə elə gəlir ki, müəllimlə tələbə arasında bir dostluq tandem olmalıdır. Bəli. Yoxsa heç bir nəticə əldə olmayacaq. Bəli, tələbəlik illəri o musiqi təhsil illərinə qayıdanda o zaman bizim belə deyək də rektorumuz idi Fərhad müəllim. Mən rektorun sinifində təhsil alırdım. Bəli, siz rektorun sinifində isə təhsil alırdınız. Mənə akompaniment müşayiətdən Çingiz Sadıqovdur. Mən o vaxt dərk eləmirdim. Mən Fərhad müəllim dərsinə gəldim, gördüm Tofiq Quliyev orada oturub. O belə dahi sənətkar deyirdi ki, mane olmayım sizə və mən dərk eləmirdim ki, o vaxt telefon falan belə şeylər yox idi ki, biz onları yaddaşlara hack eləyək və mən bəxtim götürmüşdü özüm bilmədən də mən paralel olaraq da xoruc rolu oxuyurdum və orada da Vasif Adgözəlov idi bizim kafedra müdürümüz və o ilə də həmişə mən Bakılı balasıyam deyirdi, xətrimə o qədər çox istəyirdi və biz artıq dəhlizinə çıxırdıq Bakı, o vaxt konservatoriya dəhlizinə çıxırdıq, bir tərəfdən Vasif Adgözəlov, bir tərəfdən kimlər, Musa Mirzayev mənə not aranjmanla dəstəyirdi, Xəyyən Mirzazadə, nə bilim Arif Məlikov, Azər Rzayev, Tofiq Bakıxanov, Azər Rzayev, bunların Süleyman Ələsgərov və kafedr müdürlərimiz, bizim iki kafedr var idi, Rauf Adıqşiyev, Rafiq Quliyev. Onlar mənim xətrimi nə qədər çox istəyirlər. Yəni özümüz bilmədən bu insanların arasında onlar bizimlə yenə edirəm, o tələbə dostluq münasibətləri var idi və formalaşırdıq, zənginləşirdik. Elə o mühitdə böyümək də bir məktəbdir. Bilirsiniz. Yəni bilirsiniz. İnsanlar gəlib ora gedirdi. Çünki yadımdadır ki, məsələn, orada təhsil almayan insanlar belə gəlib o insanlarla ünsiyyətdə olmaq istəyirdilər. O mühitdə zarafat deyil. Ümumiyyətlə bu dünyada indi özünüz də bunu görürsünüz, sosial şəbəkələr tez-tez qeyd olunur ki, uğur qazanmış insanlar həmişə deyir ki, məsləhət bilirlər gənclərə ki, daha çox uğurlu insanların yanında olun, özünüzdən yaşca böyük olan insanların yanında olun ki, onlardan nəsə öyrənəsiniz. Və bu baxımdan inanın mənə, mənim fəaliyyətim boyu, mən hamısı şanslı öz məsələlərim bu arada ki, mən hələ sonrakı dövrləri səhnə fəaliyyətini demirəm ki, kimlərlə səhnəni, eyni səhnəni bölüşmək. Ona gələcək, mütləq ona da gələcək və mən Fərhad Bədərbəli bizim böyük sənət qarımız efir vasitəsilə salamlayırıq. Can sağlığı arzu edirik. Bəli. Görkəmli pianoçunu. Necə xatırlayırsınız? Fərhad müəllimin biz rektor kimi bir pianoçu kimi hamı onu. Amma çox az tələbələri olub onun. Çox bir müəllim kimi necə bir insan olub? Yəni dərs belə deyək də prosesində. Onun dərs prosesi sizə deyim də çox vaxtı olmurdu. Çünki o, özü həmişə öz yerində qastrolarda. Ona görə olanda, əsasən mənim məsələn Rauf Adıqşiyev, Rafiq Quliyev məşğul olurdu, amma o bizi dinləyirdi, tez-tez dinləyirdi və öz məsləhətlərini verirdi və indinin özündə də bu belədir. Hər hansı bir çıxışdan sonra indi də sizi görəndə nəsə məsləhət verirmi? Dostluğum əlbəttə ki, mütləq hansı səhnədə və kimlə indi bizim artıq biraz genişlənib ifa tərzimiz, musiqistlər, müğənniləri müşahidə edirik. Aha. Və hətta mənə bir də görsən çağırır ki, çıxışdan sonra ki, bu müğənni yaxşı oxumur, qorxmaz. Bu müğənni bunu belə yap, məsləhət bilir ki, ged ona deyinə ki, bu janrı dəyişsin, bu janrı doxsun. Çünki yəni sizin o savadınız arxayındır. Çünki oranın, o müqəddəs tədris ocağının, o akademiyanın, konservatoriyanı bitirən hər bir musiqiçinin o peşəkarlığına inanır ki, yəni onu da biz siz bugün davam etdirməlisiniz. Yəni təkcə bir pianoçu deyil, ümumiyyətlə musiqiçi kimi. Çünki siz xanəndəni də dinləyəndə hardasa onun o belə deyək falşlarını yəni eşidə bilərsiniz, duya bilərsiniz. Çünki siz demişkən, yəni təkcə piano deyil, orada bir var, çox musiqi fənləri vardı ki, hər mən birimiz. Mən öz üzərimə düşən misiyanı belə deyək, qismən də yerinə yetirmişəm dinləyə görə. Üzr istəyirəm. Mənim iki evladım da, qız evladım, ikisi də musiqiçidir, ikisi də pianoçudur. İkisi də Bülbül adlı məktəbi bitirib, sonra da Bakı Musiqi Akademiyası. Borcunuzu verirsiniz. Nəvəni hazırlayırıq. Teymur Göyçayev oyun bizim xalq artistimiz. Onu da burada salamlayırıq. Toxmaz nəvəni gözləyirəm artıq 1-2 ilə. Gəlsin Bülbülə. Artıq ifa eləyir belə deyir. İfa edir. Nəsildən nəsilə ötürülən bir sənətdir həqiqətən də. Və bugün uzun illərdən sonra artıq kifayət qədər nailiyyətləriniz var. Bəlkə də kim bilə bilərdi ki, Qorxmaz müəllim uzun illər sonra siz həm əməkdar artist adına layiq görəcəksiniz və həm də Rəşid Behbutov adına mahnı teatrına. Ocaqdır, inanın. Bu dahi şəxsiyyətin özünün yaratdığı, təəssüf ki, özünün açılışda iştirak edə bilmədiyi. Amma onun ruhu var orada. Onun dahi insanın adını daşırsa və bu teatrının 30 il elə dediniz, yəni 30 ildir siz salistisiniz. Mən özüm bilmədim ki, heç haradan gəldi. Oyun buradan salamlayıram bizim Rəsulun qamçı xalqası Gülənar Məmmədova. Biz dostuq, çox yaxın dostuq.
Gülənar xanımla söhbət edir. Ay qorxmaz, bu vaxt nə tez gəldi keçdi bu 30 il. Və bu 30 ildə biz nələr gördük? Kimləri gördük? Kimləri gördük? O teatr, inanın mənim hər də bir də görsəz konsert falan olmur. Gedirəm, otururam teatrda, heç kəs yoxdur qaranlıqda və mən o hiss eləyirəm. Bilirsiniz, o mühitin bilirsiniz nə qədər rolu var? Bəli. O mühitin nə qədər rolu var? Çox doğru. O teatrda oturursan və onu hiss eləyirəm mən. Onu hiss edirəm, o özü də bir, belə deyək, xoşbəxtlikdir. Yəni, o yaradıcı insanlar da həssas olurlar. Çox həssas olurlar, çox emosional olurlar. Bəli, və o hissiyatı yalnız məncə musiqiçilər duya bilər, doğrudan da. Yəni, belə aradı kənardan kimsə görəb, olub, inanın mənə. Orada bəzi hissiyat yox, qorxmaz bu qaranlıqda, nə oturmuşsan burada, nə elirsən bu qaranlıqda. Mən başa salamıram onu ki, mən qaranlıqda oturmamışam. Burada bilsən, hal-hazırda konsert gedir bu saat hal-hazırda. Və mən burada kimlərlə oturmuşam. Və siz orada kimləri görmüşsünüz, onları da... Kimləri görmüşük, kimləri müşahidə eləmişik. Orada inanın mənə, ümumiyyətlə, teatr Rəşid Böpütov teatrı, buradan bizim teatrın rəhbəri də, Məktəb Mədəniyyət İşçiləri Kazım Qasımovu salamlayıram. Qoşuluram. Kazım mənim bizimlə mürlüyüdən əlavə həm də dostdur. Ümumiyyətlə, teatr elə bir yerdir ki, orada mən düşünürəm, belə də olmalıdır. Hər bir artistə, hər bir musiqiçiyə individual yanaşma olmalıdır. Mütləq, mütləq. Çünki onların hər hərəsi bir dünyadır. Hərəsi, bir siz səhərsə işə gəliblər, hərəsi bir əhval ruhiyyədə gəlib. Haldan-hala da düşürək yarıcı bu insan axşam tamaşa oynamalıdır. Axşam tamaşa oynamalıdır. Bu opera teatrı, təsəvvür edin, 2 saata yaxın opera, bu insan səs falan orada. Ona köklənməlidir. Ona görə bu indi ola bilər emosional cəhətdən nəsə problemi var və nə qədər peşəkar olmalısan ki, sən o insanı belə əhval ruhiyyəsinə oxuyasan, ona stimul verəsən ki, axşam bu tamaşaya çıxsın. Ola bilə işə gecikib, ola bilə nəsə orada problemlər falan var, amma yəni ki, Kazım müəllim artıq 35 ilə yaxındır, məndən də o teatrda bizim müdür müavini idi, indi müdürdür və inanın biz o qədər çox istəyir ki, inanın hər birimizi aralıqda istəyir və inanın mənə, mən bilməmişəm ki, bu illər ha vaxt gəlib keçir və o teatr mənim həyatımın, mənim ikinci evimdir, qoy deyim sizə. Mən hal-hazırda inanın Sevinç xanım, orada konsert olanda çıxıram Rəşid Bəfdo küçəsində də yerləşir, prospektində yerləşir bizim teatr. Orada dayanıram, tamaşaçıların ora gəlişini, elə bilirəm o gün... Sizə qonağa gəlirlər evimizdə. İnanın, elə bilirəm, nəsə bizim evimizdə xeyir iş birikdir və onlar bizə qonağa gəlirlər. Və konsert boyu da mən onların simasına baxıram, istəmirəm darıq. Düzdür, mən müşahiddə oturu ifaçıyam, amma əlimdən gələnirəm, sonra müqəllilərə deyirəm, indi hər halda yaş etdim, imkan verir ki, onlara nəsiyyət verim ki, xahiş edirəm, bir az səhnədə, bir az emosional olun, bir az tamaşaçıya belə deyək, işləyin ki, darıxmaz, ünsiyyəti yaradın. Əlbəttə ki, müğənni olmaq çox çətin şeydir. Müğənni, biz musiqiçiyik orada oturmuşuq, əgər solo infa etmiriksə, müğənni varsa, müğənni bir növ tamaşaçı ilə musiqiçi arasında, o səhnə arasında vəhdətə o yer almalı. Bu çox çətin misiyadır. Gülənar xanım da inanın, bu elə gözəl alınır ki, elə peşəkar alınır ki, təhd eləyilə gedir. Mən gözləyirəm, o gün deyirəm, Gülənar xanım görək hansı indi dünya ölkələrində xalq qarşısında alacaqsa, o halalıdır onun. Bəli, bu da ayrıca doğrudan da dövlət Rəşid Böyübütov adına mahnı teatrının o həm kollektivi, həm ansamlı. Salman müəllim Qəmbərov, bizim xalq qarşısımız. Salman Qəmbərov, bəli. İnanın, o, mən Bülbül adlı məktəbdə oxuyanda bir dəfə gözəl bir ifa gəlirdi. Mən qulaq açdım qapımı, bax tanımırdım Salman müəllimdir. Mən üzr istəyirəm. Gecə yata bilmədim o gün ki, biz də deyirik, piyanoz ifa edirik. Səsəvvür eləyin, bu olub 30 il bundan əvvəl. İndi Salman müəllim sənət, bizim hamımızın müəllimidir Salman müəllim. Həm cazda, həm piyano. Çox gözəl də insandır. Və onunla siz artıq çiğin-çiğin həmkar kimi. İnanın, mənə utanıram da o ifadəni işlədim. Amma yəni biz onun yanında ya komanda ya. Bu sizə sənət bütün bunlar əlbəttə. Bizim teatr, mən qürur duyuram öz teatrımızla. Bəli, bunu sizə sənət qazandırdı. Qorxmaz müəllim, ümumiyyətlə bu teatrdan danışdıq, musiqi təhsilinin, ümumiyyətlə klassik musiqinin bütün musiqiçi sferalarına, bütün sahələrə böyük təsiri var. Amma uzun illərdir siz həm də Azərbaycan musiqi sənətini, istər piyanoçuluğu olsun, istər ansamblla birlikdə xarici ölkələrdə təmsil edirsiniz. O illər əvvəl, nə bilim, 90-cı illərdən başlanan bu səfərlər, bu qastrollar, bu Azərbaycan musiqisinin təbliği çox geniş şəkildə vüsat aldı və burada da əlbəttə ki, bizim instrumentalistlərimizin, sizin də əməyiniz danılmazdır. Başlanan o qastrol səfərləri, ilk xarici səfəriniz necə xatırlayırsınız? Həmin o illəri necə ki, artıq yavaş-yavaş Azərbaycan musiqiçiləri dünya səhnələrinə çıxmağa başladılar. Gözəl bir məqama toxundunuz. Deməli, Azərbaycan öz müstəqiliyini əldə edəndən sonra 93-cü ildə Ulu Öndər oktyabr üçündə xalq səs verməsinə, Azərbaycan prezidenti səsləndən sonra Azərbaycana inanın mənə dünya miqyasında
geniş belə deyə formatda geniş miqyasda təbliğatına başlandı. Bəli. Və burada da əsas prioritet sahələr idman və musiqi idi. Və mədəniyyət. Bəli. Mədəniyyət, idman və musiqi idi. Çünki bunların dili yoxdur belə deyə. Və mənim çox bəxtim götürdü ki, o vaxt bizim mədəniyyət naziri Polad Bülbüloğlu onun rəhbərliyi altında inanın saysız hesabsız dünya ölkələrində qastrol səfərlərində heç yadımdan çıxmaz Ulu Öndərin ruhu şad olsun. Dəfələrlə olurdu Ulu Öndər konsert öncəsi, səfər ərəfəsində bizə yaxınlaşırdı. Bax, mən gedirəm ölkəmizin xarici siyasətini, ölkəmizi tanıdım. Siz də mənim üzümağ eləyin, mədəniyyətimizi tanıdın, idmançılara tövsiyə edirik. Və nəticədə artıq göz qabağında. Ruh verirdi insana. Ruh verirdi bizə. Bəli. Bilirsiniz, o bir sərkərdənin bizə bir çağırışı idi. Bəli. O sərkərdənin bizə, biz artıq o məsuliyyəti hiss eləyirdik ki, və ona görə biz konserti başlamağını gözləyirdik ki, bilirsiniz, Ulu Öndər necə bir insan idi. Bəli. Onunla təmasda olmaq, ona adama elə bir güc verirdi təmas. İndi də danışım, mənim tüklərim biz olur ki, mənim xoşbəxtliyim nəsib olub ki, o insanı görmüşəm. Və o konsertlərdə, o qastrol səfərlərində inanın, onun bir sözü kifayət eləyirdi ki, və mən burdan Rüfət Xəlilovu da salamlayıram, Xəlilzadəni, Respublikan Xalq Artisti, Tərana Muradovanı da Xalq Artisti salamlayıram, Dövlət Rəqs Ansamblını. Bəli, bəli, bədi rəqs ansamblı. Onların, mən inanın, mənə barmaqlarının sınmasını şahid olmuşam, amma onlar onu biruzə verməyiblər və rəqslərindən sona qədər da. Və biz sanki bir döyüş meydanına çıxırdıq. Və konsertlər boyu inanın mənə qastrollar elə bir ölkələr gedirdik ki, inanın mənə indi yadıma salanda nərdə qəhər də boğur məni, amma məndə belə deyək, bütün bunların hamısını mən bir yazı şəklində mən bir qoruyursunuz, arxiviniz var. Arxivimiz var, hə. Və o qastrollarda o qədər maraqlı hadisələr baş verirdi. Bəli. Və problem də olsa bəli, danış, istərdik danışardınız, çünki mən bir qədər də o səhnə mədəniyyətindən, səhnə geyimindən, musiqiçilərin, mədəniyyət incəsənət xadimlərinin o doğrudan da səhnə geyimi də çox mütləqdir, çox önəmlidir. Yox, yəni əlbəttə, bu mövzuya da istərdim toxunum, çünki bu xaricdə də biz öz mədəniyyətimizlə, öz səhnə geyimimizlə hər zaman seçilmiş, zamanında illər əvvəl istər Müslüm Ağamayev olsun, Rəşid Behbud olsun, Zeynəb xanlar var. Bəli. Musiqiçinin əsas artisti, ümumiyyətlə mən həmişə deyirəm, kütlə arasında artist, yaradıcı insan, rəssam seçilmirsə, o özünə mənə elə gəlir ki, ayrı bir sənət seçməlidir. Və ona görə də biz artıq musiqi məktəbində oxuyanda, oturuş-duruş səhnəyə çıxışda, bütün bunların hamısını bizə və burada bir haşiyə çıxım, insan öz canından da gəlməlidir. Təqiqətində də biz zövq elə bir şeydir ki, bunu təəssüf ki, heç bir təhsil o zamanda öyrətmir. Ya var, ya yoxdur. Bu istedad da buna bağlı bir şeydir. Musiqi duyumu da buna bağlı şeydir ki, bunları ritimdir, filandır, yəni oraya aid olan bir komponentlərdir. O varsa onu inkişaf etdirirsən. Onu inkişaf etdirirsən, bu da əsas əməkdir. O yoxdursa, bunu təəssüf ki, dünyanın ən peşəkar müəllimi belə olsun, o musiqi duyumunu sənə ötürə bilməz. Çox təəssüf edirəm. Bu belə bir şeydir. Necə ki, rəssam bir kətan verirsə, onun üzərində necə bir yaradır. Musiqisi də elə bir şeydir. O da yaradır. O da yaradır. O da musiqi alətində yaradır. Ona görə biz artıq o qastrol səfərlərinə bir komanda heyətinə belə deyək də. Necə ki, idmançılar hazırlanmır. Bəli. Biz də artıq hazır formada. Çünki məşqlər, proqonlar filan biz artıq Allah Gülçöhrə Şəfiyevə də rəhmət, Gülxan Şəfiyevə, Cənnət Səlimova, xalq artistimiz olar. Allah can sağlığı versin. Bunlar bizi puxtələşdirə bilər. Biz puxtələşmişik, peşəkarlaşmışıq və o dünya səhnələrində inan mənə çıxışlar, indi də yadıma salıram, o həyəcanlar filan, düzdür, xoş həyəcanlar idi. Həyəcan məsuliyyətdən doğur. Siz nə danışsınız, mən indi də yadımda da burdan bizim xalq artistimiz Polad Bülbüloğlu da salamlayıram. Gülənə xanım şahiddə bir dəfə Polad Bülbüloğlu'nun bantını bağlayırdı, Gülənə xanım bağlayırdı. Gördük Polad müəllim əsir bədən belə. Gülənə qayıtdı ona ki, Polad müəllim, yəni sizin kimi peşəkar deyirsən, nə danışırsan, mən yəni dünyanı fəth eləmişəm, amma yenə də həyəcan var. O həyəcan məsuliyyət deməkdir. Bəli, məsuliyyətdən irəli gəlir. Əksinə, illər getdikcə o həyəcan daha çox alır. Çünki sənin çiyinlərində daha bir missiya. Çünki artıq səni əlbəttə tanıyırlar. Əlbəttə ki, əlbəttə ki. Artıq sən, bəli. Peşəkarlığı qoruyub saxlamaq lazım. Və qayıtmaq istəyirəm, dönmək istəyirəm bizim o qastrol səfərlərinə. O 90-cı illərindən başlayanda. Siz inanın, Azərbaycanı, mən bunu şəxsən özüm şahid olmuşam ki, bizə səhv salırlar. Bir neçə fakt deyə bilərəm. Məsələn, 2001-ci ildə biz yanvar ayının 25-i səhv etməsə Avropa Şurasına tam müstəqil üzv olduq. Bəli. Və 2002-ci ildə yanvarın düz ayının 25-ində biz orada qəbul olmamızın bir illiyi idi. Deməli,
Cənab Prezident İlham Əliyevin rəhbərliyi adına qrup rəhbəri idi. Nümayəndə bir heyəti getmişdi. Və həmin gün mənzil qərargahında, Avropa Şurası mənzil qərargahında iki tədbir nəzərdə tutulmuşdu. Biri saat 1-2 arası deputatların nahar fasiləsində, biri də axşam orada bir zal var idi, orada bir ziyafət nəzərdə tutulmuşdu. Birinci nahar vaxtı, belə deyək, əsasən burdan Azərbaycan Kulinariya Milli Mərkəzinin Kulinariya Mərkəzinin Tahir Əmrəslanı da salamlayıram, çünki bəli. Orada foyedə bir belə Azərbaycan sayağı səhnə qurulmuşdu. Hə, orada bizim belə deyək milli mətbəximizin nümunələri, Tahir müəllimin rəhbərliyi nümayişi idi və arxası zəndə Azərbaycan folklor musiqisi. Və biz hardasa 12-də həmin binaya daxil olduq və maraqlı bir səhnə ilə üzləşdim və təəccübləndim və həm də hiddətləndim. Orada royal var idi, Steinway. Steinway royal və üstünü çox təəssüf ki, çıxondan bağlamışdılar. Örtmüşlər üstünü. Bu mənə təsir etdi. Onlar bizim nağranı, onlar bizim davulu, onlar bizim qoşa nağranı görmüşlər. Tarı kamançanı görmüşlər. Çox təəssüf ki, sorular əlbəttə ki, tar kamança UNESCO-na qeyri-maddi mədəni irsinə qəbul olacaq, amma onda hələ qəbul olmamışdı. Ona görə onlar Avropalılar tanımırdılar baleti. Bəli. Və onlar bizi nədənsə Afrika ölkələrinə filan Əfqanistana səhv salmışlar. Və rayalı bağlama mən hiddətləndirdi ki, yəni burada açdım. Burada piyanoçu var. Açdım çoxlu. Burada sənətkar var. Çoxlu. Sizdən nə gizləndir? Səvəl uşağıdan qeyri bir səslənsə də qoy deyəcəm buna. Başladım Beethoven'dan Mozart'ı əzbər. Mən də ümumiyyətlə elə uşaq vaxtı əzbərləyirdim o əsərləri. Xoşlamırdım nota bax çox. Bir istedad var idi sizdə. Bir həftə ərzində ümumiyyətlə artistlərə də musiqiçilərə də burada tövsiyə edirəm ki, ifa etdiyiniz əsəri, o əsəri ayrı bir bəstəkar yazıb. Ona görə sən o əsəri bir həftə ərzində əzbərlə, onu özünküləşdir, onu mənimsələşdir. Onun ən gözəl yolu onu əzbərləmək, teksti də bu tekstə də aiddir və bu nota da aiddir. Bəlkə o böyük bir problemdir. Böyük problemdir, onu əzbərləyirsən və aylar ərzində artıq özünküləşdirirsən. Düzdür, qisməndir, bu olur, 70-80%. İndi kim nə qədər bazar? Nəsə, məndə bu vərdiş mənim çox, necə deyək, o köməyimə çatdı. Beethoven-ı zarafat deyir, başladım sanat ifa. Mən gözləməzdim belə rezonans doğura. Bir də gördüm Polad müəllim eşidib bu səsi, oradan qışqırıb qoxunmaz, ifanı saxlamaya, ifa elə. Mən özüm də indi birdən-birə gözləmirdim axı. Sizdən nə gizli etiraf edirəm, əsmə tutdu məni. Bir də gördüm Polad Bülbüloğlu yaxınlaşdı. Cənab Prezident, Vaqif Səmədoğlu, o da özü musiqi bilvadı məktəbi, o yaxınlaşdı. Və foyeyə dəhlizə çıxmış o deputatlar, artıq konsert başlandı. Artıq konsert başlandı, özüm bilmədən. Sonradan mən belə başa düşdüm ki, artıq biz konsert pisəndən sonra Polad müəllim mənə dedi ki, bunlara təəccüblü gəldi ki, Azərbaycanlı oğlan hara, piyano, Mozart özü də əzbər, bu hardan bilir, bu Azərbaycanlı ümumiyyətlə. Və belə hallar Venada da baş verib, Avstriyada da baş verib, belə hallar Almaniyada da baş verib. Yəni o 90-cı illər mənə nəzər tuturam ki, Azərbaycan tanınmağında, inanın mənə, biz çatırdıq, mən orada Alman bir dəfə çıxdım, Hilton Oteldə, axşam yenə ziyafətlərdən biridir, Alman pianist oturub ifa eləyib, pianoçu, notları düzüb qomağına, o notları əzbər biləmirəm, amma oturdum, mən də heç sevmirəm elə şey. Sadəcə olaraq mənim xahiş edir ki, yəni sən də bilirsən. Mən də oturub bir neçə səhifə ifa elədim, bir də görürüm otelin menedjeri yaxınlaşıb ki, bəs tərcüməsinə başa salır ki, bu bizim bir pianoçumuz var, 10 gün bu Hiltondadır, 10 gün Yaponiya, 10 gün İtaliyada filan, bəs onlar siz də qalıb burada işləyəsiniz. İnanın mənə, dəfələrlə belə təklif, özümü tərif, biraz böyük çıxır təvəzzükarlan kənarsız, amma belə hallar baş verir. Azərbaycan doğrudan da musiqiçiləri hər tərəfli, doğrudan da o virtuoz ifaçılar. Bu tək mənə aiddir, öyle, bizim elə musiqiçilərə aiddir. Bizim Allah ruhunu şad eləsin, xalq artistimiz Kamil Vəzirov xüsusilə adını qeyd etmək istəyirəm. O qardaşları Səfər Əli. Elə Ədalət Vəzirov. Onların ataları Səfər Əli, Allah onların şad eləsin. Babək Vəzirov, Ramiz onların bir qardaşı tez rəhmətə getdi. Elə gözəl piyanoçu. O nəsil ümumiyyətlə Azərbaycan musiqi mədəniyyətində qızıl hərflərin adları. Və biz onların arasında puxtələşmişik. Kamil müəllim öz qarmonu ilə zarafatdır. 25 il Rəşid Böyük də ondan çalışıb. Və biz onun yanında olarkən, inanın Gülənar da, Güləz Bazla, bu yəni ki, onun kim yanında bəxti götürdü oldu və biz o öyrəndik ondan. Bugünkü gündə mən uğurlarımı demək olar ki, yarıdan çox ona borcluyam və o biz qarmanı ilə hərəmiz öz sahəmizdə. Bu burdan öz musiqi dostlarımız da Cəmaləddin Dadaşov əməkdar artistlərini çəkməsi, çoxlar Bəhruz Cavadov, çoxlar Hörmət Rəhimov. Yəni ki, bunlar o vaxtlar qastrollər, saz hesabsız ölkələrdə Azərbaycanı tanımayan vaxtlarında. Siz onların yanında püxtələşdiniz. Onların yanında o məktəbi gördünüz. Artıq konservatoriyadan çıxmışdım və sadaladığım o dahilər. Bura bir ayrı bir mühit idi. Bu sahə, dünyaya çıxışıydı, dünyaya çıxışıydı. Mən hələ dünya səviyyəli musiqiçilərə demirəm ki, onlarla bir səhnəni bölüş.
görüşməyə. Gəlin onları da deyək. Hə, bu məsələn adi ruhu şad olsun, Mistislav Rostropovici adını çəkim ki, təsəvvür. O vaxt gəlirdi, ustad dərsləri keçirdi. Keçirdi və onların axşam ziyafəti olurdu. Orada siz çıxış edirdiniz. Axşam ziyafəti olur. Siz təsəvvür edin ki, elə bir məkan olurdu ki, ora rəyal olmurdu və mənim belə deyək elektropiyanom olurdu və mənim elektropiyanom arxasında təsəvvür deyəcəm bəlkə də bəziləri namıcı orada görkəmli rus pianoçuları Plitnyov, Berezovski, Matsuyev təsəvvür eləyim, Rostropovic, burada Fərhad Bəzəlbəyli, Fərhad Xəyəllov çox gözəl səsi var, oxuyur. Rəssam. Burada daha kimlər yox idi. Mən indi olsa, inanın mənə həyəcanından bəlkə də ürəyim gedərdi. Və mən də qoşulurdum bunlara, mən də nəsə ifadə edib, bilmədiyim ramasları hətta, indi bu, yenə deyirəm, Azərbaycan xalq musiqisini bilmək, və yalan vaqif sözlərdən, Azərbaycan xalq musiqisini bilmək, muğamları bilmək, ladı bilmək önəmlidir. Bizim üzümüzü həmişə dünyada ağ eləyib. Çünki elə musiqiçilər olub ki, məsələn, bu əsərləri biz bilmirik. Sadəcə olaraq mən qulaq asan kimi bilirəm ki, bu ayət Şirazdır. Mən qulaq asan kimi bu Cahagir Latdır və ladı bildiyimə görə Allah rahmet Zöhrə baba da rəhmət etsin, ruhu şad olsun. Bizə öyrə Fəttah dayı da can sağlığı. Bunlar müəllimə. Bunlar bizə çox dərslər peşəkar şəkildə elə təsir vermişlər ki, o vaxt biz onu dərk etmirdik. Bəli. Və artıq illər keçəndən sonra o ki peşəkar səviyyə, dünya səviyyə musiqiçilərin arasında biz o vəziyyətdən çıxırdıq, özümüzü sındırmırdıq ki, yəni bu kompozisiyanı mən bilmirəm. Amma ladı bildiyimə görə mən düzgün harmoniyaları götürüb və bu gün illər sonra artıq ad qazanmış, şöhrət qazanmış, peşəkar bir məktəb keçmiş bir musiqiçi kimi. Yəni siz bunu bu gün bunu etiraf edirsiniz ki, həqiqətən də o musiqi təhsili çox önəmlidir. Əlbəttə çünki ki, bu prosesində davam edir. Bəzən deyirlər ki, o istedaddır, nə bilim, toylar da əlbəttə bir məktəbdir. Yəni musiqi təhsilin o qədər də önəmli deyil. Amma biz görürük ki, canlı, əlbəttə siz bugün canlı nümunədə, sizin timsalınızda, sizin simanızda biz bunu göstəririk ki, yəni həqiqətən də o istər musiqi nəzəriyyəsi olsun, harmoniya ayrıca, həmin o ümumi fortepiano, yəni bütün bunlar onun üçün lazımdır ki, sabah xarici ölkədə, yəni Azərbaycan mədəniyyəti, incəsənəti dedikdə, siz həm Beethoveni çalanda da Azərbaycan muğamlarını da ifa edə bilərsiniz. Bəli. İndi demirəm, hamısını tam şəkildə əlbəttə ki, mümkündür. Amma təhsil önəmlidir. Məlumat təhsil önəmlidir və bu proses indi də davam eləyir. Bəli. Və insan ömrünün son nəfəsinə qədər öyrənməlidir, öyrənməlidir. Və ona görə də istedad 1%-dir. İstedad 1%-dir. O kimdir, hansı bir məşhur musiqiçi demişdi ki, 2% istedadı olsun, amma 98% zəhməti olsun. Burada ayrı bir şey dediyim ki, çoxsu məsələn, deyir ki, bu yayın günündə, o vaxt elə məşhurluq dövrümdə də hamısı mənim taylarım. Futbol oynayarkən mən məşğul oldum. Bəli. Bu istədiyim. Amma onlar mənə belə haradasa baxırdılar ki, yəni ki, ironiyadan ki, yəni işin biz gücün yoxdur. Biz futbol oynayırıq, sən amma musiqiyle məşğulsun. Sonra onlar başa düşmürdülər ki, o məşhur bir Çin Konfusiyan filosofun dediyinə görə, əgər ömründə bir gün işləmək istəmirsənsə, sevdiyin işlə məşğul ol. Təsəvvür elə bizim işimiz... Musiqidirsə, sənətdirsə, bəli. Təsəvvür elə el şənlikləri, qastrollar, konsertlər, teatr, yəni ki... Bəli. Amma bir gün bütün bunlar belə parlaq, belə gözəl görünsə də, yəni kənardan asan gələ bilər. Kənardan, medanın hər bir arxı tərəfi var. Bəli, siz özünüz söz açdınız, mən istərdim bunu elə vurgulayım ki, musiqiçinin formalaşmasında o yat, yuxusuz qalan gecələr, gündə o 8 saatlıq məşqlər, konsert öncəsi o həyəcanlar, yəni bütün bunlar da... 10 saat məşq, təsəvvür edin, biz gələrdik. Buradan Əməkdar Atışlahı növrəsində salam bilirəm, Əməkdar Emin Əfrasibə salam verirəm. Biz Murad Hüseynov hal-hazırda Mədəniyyət Nazirinin müavinidir, xalq artistimiz. Murad adı gözlərdən salam verirəm. Biz bir dövrdə oxumuş xalq artistimiz. Bülbül adına məktəbdə təhsil almışıq, konservator. Biz gəlirdik, təsəvvür eləyin. Məndən bir-birimizə sor, sən dönə nə qədər məşğul olmuşsun? O deyirdi 8 saat. Mən onun acığından bu gün 9 saat məşğul olurdum. Ertəsi gün Murad görür, mən bu gün 10 saat məşğul olmuşam. O sağlam rəqabət. Mən konservatoriyada keçəndə orada gördüm işığı yanır, Murad məşğul olurdu. Deməli, hə, Murad deməli məndən güclü məşğul. Mən onu, o sağlam rəqabət idi. Sağlam rəqabət idi. Təsəvvür eləyin 10 saat günün yarısı deməkdir. Bəli, günün yarısı deməkdir. Bəli. Və mən imkanım olsaydı 12 saatda məşğul olardım. Sadəcə olaraq fiziki mümkündür. Amma biz belə bağlıydıq. Belə bağlıydıq. Sən çox təəssüf edirəm ki, sonra həyatdır müəyyən. İndi həyatdır da dəyişikliklər baş verir. Vaxt o qədər qalmır məşğul olmağa. Müəyyən məişət qayğıları filan. Yəni, çox təəssüf. Amma bazı olaraq qalır. Bəli, mütləq. Bazı olaraq qalır. Və bugün həmin o ad qazanmağınızda, istər sənətdə bir sözünü deməyinizdə, həmin o əziyyətli günlərin bəhrəsidir. İnanın mənə, bütün bunlar hamısı, biz o vaxt üzürsəm sənətə gələndə düşünmürdük ki, indi də bizə fəxrad verəcəklər, ya filan filan. Bunlar heç,
biz bu sənədsiz yaşaya bilmirik. Bəli. Yəni Rusiyada da prizvanya, bu mənim adımdır, bu mənim həyatımdır, mənim həyatda stimulumdur. Xoşbəxt o insandır ki, ümumiyyətlə nə istədiyini bilir. Bəli. Mənim ətrafımda var kütlələr, o qədər insanlar var ki, müəyyən bir bəlli yaşa çatıb, hələ də özünü bir şəxs olaraq, harda, bir fərd olaraq tanımayıb. İnsan ümumiyyətlə sənətdən əvvəl özünü tanımalısan. Özünü tanımalısan, bir insan kimi, fərd kimi bu cahanda, bu kainatda bir öz funksiyalı bilməlisən ki, mən ümumiyyətlə bu dünyaya niyə gəlmişəm? Öz misiyan var. Öz misiyan var və özü tanıma. Özü tanıyandan sonra sənət seçilməli. Mənim bəxtim götürür ki, mən nəsə özüm biraz təhli çıxır. Uşaq vaxtım bu məsələlərdə çox ağıllı olmuşam. Biz niyə görə belə olur? Mən tənha qalmağı sevmişəm həmişə. Tək qalmaq. İnsan tək qalanda onun çox vaxtı olur öz-özünlə söhbət eləsin. İnsanın da öz-özünlə söhbətdən gözəl dünyada şey olmur. Çünki ən gözəl məsləhəti, ən gözəl ağıllı fikirləri özün-özünə verə bilərsən. Onu sənə kim? Ən yaxın, belə bizirsən pis çıxmaz, insana anadan, atadan yaxın insan yoxdur. Amma digər ki, özün-özünə daha yaxınsan və tək qalanda ona görə inanın mənə tarixi vərəqləyin görkəmli insanlar, şəxsiyyətlər, onlar elə çox vaxt tək olublar. Bəli. Belə bir söz var, deyir, tək uçan elə ən güclü qanadlara sahib olan bir insan. Mənim dostlarım çoxdur, özünüzü bilirsiniz. Hamı ilə dostam. Amma tənha qalmağı çox sevirəm. İmkan düşən kimi mən çox tənha qalıram. Dəniz kənarında bir kənar otururam. Bütün gün düşünürəm, daşınıram. Hərdən o qədər özümə sual verirəm. İnanırsan, beynim yorulur. Hətta deyirəm, hətta yaxınlarım mənə deyir ki, qorxma, niyə bu qədər düşünürsən? Bir məsələ ətrafında o qədər onun çıxış yolları, onun həll yolları filan. Beynim yorulur, axır vaxtda yaşa doldurdu. Hə. Bəli, yaşa doldukça. Çünki bu insan müəyyən yaşdan sonra o nailiyyətləri sən analiz edirsən ki, mən hansı zirvəyə qədər yüksəlim. Amma inkişafıma kömək eləyir. Yəni, musiqidən demirəm təkcə. Bəli, bəli. İnsanı, mən bəzən oturam bir məclislərdə, mən yenə edirəm, akademik, professor dostlarım çoxdur. Otururam onlarla söhbət əsnasında, yəni çətin də onlarla söhbət eləmək. Onlar çox elmli insanlardır və mən özüm bilirəm ki, onlar çox məndən zirvədədir. Amma mən heç vaxt onlara çatamayacağam. Amma söhbət əsnasında mən onlara uyğunlaşa bilirəm. Bəli. Biraz təvəzzükardan kənar səslənsə də sonra öz-özümə sual verirəm ki, onlardan mən necə oldu ki, bu söhbətin məğzunu tuta bildim və onların sualına, onların kitablarını onlarla bir yerdə müzakirə etdim. Bu proses necə baş verdi? Bəli. Mən o sahəni bilməyə. Bəli. Fizikanı, kimyanı, yəni biyoloq dostu, həkim dostlarım var. O sahəni bilməyə bilməyə. Mən necə bu ilə müzakirə edirəm bu mövzunu? Və görürəm ona replikanı düz oturam və belə deyək də o qızışır və başlayır mənə cavab verməyə və bir də görürük belə bir saat diskussiya dialoq yaranır. Diskussiya dialoq yaranır və biz söhbət eləyirik bir saatda və görürəm ki o insan yeni bir məqaləsi çıxanda, kitabı yatanda indi sosial WhatsApp vasitəsilə mənə göndərir. Mənimlə mən hətta inanın o professorları adını vallahi utanıram da çəkeyim. Məsələn Çingiz Abdullayevin adını çəkmək istəyirəm bizim hörmətli. Təsəvvür eləyin, görürəm ki mənimlə paylaşır. Falan kitabım orada çıxıb falan. Mən özümə inanın utanıram da. Çünki o bilir ki o sənətə siz dəyər verən insanlardansınız. Onu anlayan. Yəni qorxmaz bir rəy verir maraqlı. Mən də oxuyuram təsəvvür eləyin. Mənə maraqlı gəlir ki. Nə bilim çoxdur belə hallar, çoxdur belə hallar. Siz danışırsınız. Yəni bu gün elə sizinlə həm söhbət olmaq həqiqətən də bax o xatirələri danışdı, sənət yolunuzdan danışdı. Çoxdur, bir velişə sığmaz. Bəli, mən görürəm ki elə sizinlə də bizim söhbətimiz də necə vaxt keçdi. Arada memuar yazım. Və yaxşı olar. Babaya da ilham və biz bunlarla Tahir Salahovla, yəni ki təsəvvür edirəm, mən otaq yoldaşı olmuşam qastrollar vaxtı, bəli. Lütfər İmanov, Müslüm Maqamayev, yəni ki təsəvvür mənim bəxtim. Bu teatrın, yəni bir qastrollarda, biz əlbəttə qastrol səfərlərində mədəniyyət günlərdə kadrlar olurdu ki 180 nəfərli, 190 nəfər heyətlə biz charter gedirdik mədəniyyət günə, Balışoca, hansını deyim Salahovla qutu, və bu qastrollarda biz dostlaşırdıq, onları müşahidə eləmək, bu onlarla bəli. Söhbət əsnası və Mirzə dayının özü ilə həmsöhbət olmaq, onlar kimləri görmüşdü. Və bunlar hamısı mənim beynimdədir və mən formalaşdırıb. Dahi şəxsiyyətlərin də əlbəttə sənət aləmindəki o yeni yəni təhsil o zamanda bu proses baş vermir ki, ayrı mən ümumiyyətlə ünsiyyətçil insanım yenə də mənə fərq etmir insan akademik olmaya da bilər. Adi bir insan da bu insan. Olsun, bu insan pinəçidir, bu insan maşın ustasıdır. Bəli. Və orada o qədər o insan. Bir də görürsüz ki, valla özür istəyirəm, maşın ustasıdır, mən görürəm kitab oxuyur fasilə. O qədər adi insandan maraqlı bir fikir. Gəl, o vaxt Maestro Niyazi dəniz kənarında balıqçı ilə gəzişirmiş. Ona yaxınlaşıb deyir ki, sən bu boyda Maestro Niyazi, yəni balıqçı ilə gəzişsən, deyir,
əslində deyir, onunla o qədər səmimi, sadə söhbətlər edirəm. Yəni, əlbəttə ehtiyacım ki. Olur. Bəzən adi bir insanda o qədər maraqlı fikir və bunu sənətkar yalnız bizi sənətkar eləyən biz xalqdır da. Bəli. Ona görə xalqın hər bir nümayəndəsini ayrı alıqda sevib istəmək lazımdır. Onu oldu. Mən ümumiyyətləm ki, deyirəm ki, hər bir insanın bir musiqi əsəridir. Onun ladı var. Bir insan do majordur, biri re minordur və onun düzgün akordlarını götürəndə, düzgün akordlarını götürəndə sanki onu müşahidə etmiş olursan. Bəli. Bir insan re minordur, bir insan do majordur. Sadəcə akordu biləndir. Bu gün söhbətimiz hansı majorda oldu? Bu do majordadır. Do majorda, yəni burada diyez bimol yox idi. Saf, təmiz və şən notlarla. Çox təəssüf ki, yekunlaşdırmalıyıq Qorxmaz müəllim söhbətimizi. Həqiqətən də o qədər gözəl insanlar, sanki onların ruhunu bu studiyamıza gətirdiniz. Onların o enerjini sanki hiss edirsən, yada saldıqca. Sənətkar ömrü də fərqi ondadır ki, yəni o həyatda olmasa belə, istər Rəşid Behbudovun necə yaratdığı mahnı teatrında onun ruhu var. Bakı Musiqi Akademiyasında o dahi Üzeyir bəyin ruhunu, Fərhad Bədirbəli deyir, biz hamımız Üzeyir bəyin çörəyini yeyirik. Onun ruhu orada var. Yəni, doğrudan da Ulu Öndər Heydər Əliyevin zamanında mədəniyyətimizin himayədarı idi və bugün dövlət səviyyəsində, bəli, bugün dövlət başçımız davam etdirir. Heç bir dövlətdə bu yoxdur, bu musiqiçinin artistin qayğısına qalmaq. Bəli, bəli. Valla bu dövlət üçün bir nəsə eləyirsən, onun dünyalar verilmiş, bəli. Qayıdır, inanın mənə. İnanın. Hazırda bak, mədəniyyətə, idmançılara verilən dəyər qiymət bəli, biliyorsun. İstər Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi, yəni bugün sənətə olan dəyər verilirsə, sənətkarlarımız da əlbəttə ki, ona görə daha biz, da bak, buyurun, musiqiçiləri çox sarılaraq işləməyə. Bəli. İnanın mənə, heç heç vaxt ağlımdan belə keçməyib ki, hər hansı bir ölkədə çalışırım, iştifadə istəyirəm. Öz mümkün deyil belə, ailəmlə bir yerdə, evlatlarımla bir yerdə. Bax, biz dövlətimizin yanındayıq. Əlbəttə ki, bizə təhsil ona görə veriblər ki, mən öz sahəmdə, cəmiyyəti belə qururuq da, cəmiyyət belə qurulur ki, mən öz sahəmdə evlatlarımla bir yerdə xidmət edirik. Musiqiçi olaraq. Bəli. Şərəf duyuram bu ilə, bir Azərbaycanlı olmam. Məncə bu gözəl sonluq idi, gözəl sözlər idi sonluq üçün. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Çox sağ olun, çox xoş oldu həm söhbət olmaq sizinlə. Çox sağ olun, dəyərli dikkat edin. Minnətdarıq, bugünlük bu qədər, hörməti diləyicilər. Sənətin səsi verilişini dinlədiniz.